Ən birincisi də 3 məntəqə bizdə Xankəndi, Xocalı və Əsgəran. Onlar da bölgə qurulacaq. Və mən fürsətə istifadə edib bunu qeyd eləmək istəyirəm ki, bugün Azərbaycan Qızılay Para Cəmiyyətinin növbədən kənar 26-cı qurultayı keçirilmişdir. Və 15 dekabr İdarə Etmə Şurasının qərarına uyğun olaraq bu məqsədlə bu məclis yığışmışdır. Məqsədimiz, məramımız birdir. 2003-cü ildən bəri Azərbaycan Qızılay Para Cəmiyyətinin fərqli üzvləri, ölkə rəhbərliyi, o cümlədən İlham Əliyev cənabları bizim nizamlarımıza uyğun olaraq Qızılay Para Cəmiyyətinin 350 min üzvləri, 25 minə yaxın könüllüləri tərəfindən bütün seçkilərdə dəstəklənmiş və bugün də biz bu ənənəni davam edirik. İdarə Etmə Şurasının qərarına uyğun olaraq bugün baş məclisimiz yığışıb, növbədə olan, gündəlikdə olan məsələləri müzakirə etdi, baş kətimin məruzəsi dinlənildi, digər təşkilatı məsələlərə baxıldı və bununla bərabər olaraq 2024-cü ildə 7 fevralda keçiriləcək prezident seçkilərində Azərbaycan dövlətinin başçısı Müzəffər Ali Başkomandan Qızılay Para Cəmiyyətinin fəxri üzvü İlham Əliyev cənablarının dəstəklənməsi barədə xüsusi bəyanat qəbul olundu. Bu bəyanat yetkiliklə qəbul olundu və Qızılay Para Cəmiyyətinin 26-cı qurultay nümayəndələri ona səs verdilər. Mən inanıram ki, Azərbaycan müdrik xalqdır. Azərbaycan xalqı həmişə düzgün seçim edibdir. Bunu artıq tarix göstərir və bu tarix bizim uğurlarımızın, müvəffəqiyyətlərimizin bariz bir nümunəsidir. Bugün biz azad, suveren torpağımızda, dövlətimizdə fəaliyyət göstəririk. Bugün bizim Müzəffər Ali Başkanı, Başkomandanımız İlham Əliyev cənablarının siyasəti, quruculuq və onun fəaliyyəti nəticəsində biz bu uğurları əldə etmişik. Beynəlxalq aləmdə Azərbaycan öz yerini tutubdur. Bu barədə bizim baş məclisdə geniş və ətraflı məlumatlar verilib. Mən inanıram ki, Azərbaycanda ən böyük qeyri-hökumət təşkilatı olduğuna görə bizim səsimiz eşidiləcək və Azərbaycan xalqı öz mütəmadi surətdə daimi olaraq öz müdrik qərarını həmişə verib və bundan sonra da verəcək. Azərbaycanın gələcəyi çox böyükdür, işıqlıdır və mən bir vətəndaş kimi, Azərbaycan dövlətinin vətəndaşı kimi, hər bir insan kimi bu işıqlı gələcəyə inanıram. Və bu işıqlı gələcəyə aparan bizim namizədimiz və gələcəkdə prezident seçdiyimiz möhtərəm İlham Əliyev cənabları olacaqdır. Çünki o bizim bütün arzularımızı çatdırdı. Bu arzulara biz çox çətinliklə çatdıq. Bu arzuları çatmaq üçün çoxlu şəhərlər verdik. Çoxlu bizim qazilərimiz var. Amma bu ilə bərabər olaraq Azərbaycan xalqı çox xoşbəxtdir ki, bugün azad və suverenliyi təmin olunmuş, ərazi bütövlüyü təmin olunmuş bir azad bir ölkənin biz təmsil edirik. Və mən çox sevinirəm ki, biz hamımız bu ölkənin vətəndaşıyıq. Və əgər biz fürsətdən istifadə edib, imkan tapıb, bütün insanlara, bu işdə, səriştəki olan insanlara, başda bizim cənab prezident olmaqla, bizim insanlarımız ki, fədakarlıq göstəriblər, onlara təşəkkür bildirmək istəyirəm və deyirəm ki, Allah şəhidlərimizə rəhmət eləsin ki, bu günü, bu xoşbəxt günləri və gələcəkdə olan firavan günləri illəri bizə bəxş ediblər və bizə hədiyə ediblər.